Ağdaş rayon icra hakimiyyəti başçısı aparatında yeni yaradılmış vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin böyük məsləhətçisi vəzifəsinə təyinat olub. Bu vəzifəyə vətən müharibəsi iştirakçısı Musayev Mahir Seydağoğlu təyin edilib. Qeyd edək ki, Musayev erməni təxribatçılarına qarşı döyüş bölgələrində baş kəşfiyyatçı olaraq göstərdiyi şücaətə görə Azərbaycan Respublikası prezidentinin müvafiq sərəncamları ilə Cəbrayılın azad olunmasına görə, Zəngilanın azad olunmasına görə, Ağdamın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medalları ilə təltif olunub. Bu qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.